Şirvanda ağır yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə hadisə Şirvan şəhəri Heydər Əli prospektində qeydə alınıb. Mercedes markalı avtomobillə VAZ-2106 markalı avtomobil toqquşub. Avtomobillərdə olan 3 sərnişin müxtəlif dərəcəli xəsarətlərlə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Onlardan biri az yaşlıdır. Faktla bağlı Şirvan şəhər polis idarəsində araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Şirvan.